Hanımlar, beyler, 18 yıl cümə axşamıdır, saatlar 10 tamam, Salam Bakı efirdədir, sabahınız xeyir, gününüz uğurlu olsun deyirik və başlayırıq xəbərlərimizə. Deməli, biz siyasi xəbərlərdən başlayacaq, dünya gündəminə nəzər salacaq, davamında isə ölkə gündəmindən, ictimai, sosial həyatdan xəbərlər qarşımızda olacaq. Deməli, Paşinyan və köməkçiləri ölkədən çıxır, səbəb isə çox işləyiblər, yoruluqlar və məzuniyyətə çıxmaqlarıdır. Paşinyanın da şikayəti var ki, daş daşıyırsınız, nədir, bir az da danışacağım bu barədə. Yeri gəlmişkən, New York məhkəməsi, Amerikalı senator, Ermənipərəst Amerikalı senator, yəni bu adla tanınan Robert Menendez-i artıq qərar qəbul elədi. Bu barədə də xəbərimiz olacaq, həmçinin şərhlərimiz də olacaq. Ümumiyyətlə, Rusiya üçün ən uyğun namizədin kim olduğu, Amerika Birləşmiş Ştatlarında nələrin baş verdiyi, məsələn, Bidenin koronavirusa yoluxduğu deyilir. Xatırlayırsınızsa, bir dəfə də buna bənzər bir xəbər çıxmışdı. Adam həqiqətən də Əzrail ilə mübarizədədir. Növbəti xəbərlər isə bizə belə desək, Türkiyə və Yunanistan münasibətlərinin sonuncu aşaması barədə məlumat verəcək. Ardınca isə ölkə gündəminə keçəcək dərhal. İndi başlayaq, deməli, qeyd elədiyim xəbərdən əziz tamaşaçılar. Təbii ki, yay tətilidir, insanlar məzuniyyətə çıxırlar yavaş-yavaş. Ermənistanda isə birdən-birə bütün yüksək rütbəli məmurlar eyni anda belə desək, məzuniyyətə çıxmaq qərarına verib gəliblər. Bu barədə yerli mediada məlumat verilib. Mətbuatda dövlət xadimlərinin birlikdə istirahətə çıxmaları haqqında bir məqalə hazırlanıb. Bildirilir ki, baş nazir Nikol Paşinyan iyulun 15-dən avqustun 10-una dək məzuniyyətdə olacaq. Parlamentin spikeri Alen Simonyan iyulun 16-sından avqustun 5-inə dək istirahət eləyəcək. Onu isə parlamentin sədri mavini Ruben Rubinyan əvəzləyəcək. Maliyyə naziri 10 iş günü, baş nazirin mavini Miguel Grigoryan 9 günlük məzuniyyətə çıxıb. Xarici işlər naziri Ararat Mirzoyan isə iyulun 22-sinə dək istirahətdədir. Onların bu qədər uzun müddət məzuniyyətdə olmaları mediada müzakirələrə səbəb olub. Bildirilir ki, bundan öncə məmurlar 1-2 həftə tətilə gedəndə Nikol Paşinyan tribunadan nə olub, daş daşıyırsınız, niyə məzuniyyətə gedirsiniz və s. kimi etirazını bildirirdi. Ermənistan mətbuatında da qeyd olunub ki, Paşinyan Avropa Siyasi Birliyinin Londonda keçiriləcəyi 4-cü sammitində iştirakı da gözdən pərdə asmaq üçündür. Əsas məqam budur. Baş nazir və onun qohumları istirahətlərini Böyük Britaniyada eləyəcəklər deyə bildirilib. Yəni, bir sözlə həm ziyarət, həm ticarət məsələsi kimi qeyd olunub sözü gedən sammitin əsas məqzi məhz Ermənistan mediasında. Belə əziz tamaşaçılar, təbii ki, məlum məsələdə çox işləyirlər. Sülh müqaviləsi üstündə çox aktiv işlədiklərini biz görürük onsuz da. Təbii ki, bunların hamısı ironiyadır. Və davamında da bu qədər gərgin işin müqabilində bütün təsəvvürün hökumətinin yüksək rütbəli məmurları eyni anda bir tətilə çıxmaq qərarı verirlər. Həqiqətən də mexanizmləri nə formada işləyir? Paralel bir reallıqdır Ermənistan bu dəqiqə. Növbəti olaraq isə biz ermənipərəstliyi ilə tanıdığımız bir Amerikalı senatordan danışacaq ki, uzun müddətdir ki, onun belə desək, rüşvət alması, korrupsiya hallarında adının belə desək, çəkilməsi və s. məsələsi onun barədə hökm oxunmasına gətirib çıxarırdı. Amma New York məhkəməsi uzun müddət sonra axır nəhayət, təbii ki, söhbət Menendezdən gedir, bununla bağlı qərar çıxartdı. Deməli, Demokratlar Partiyasının New Jersey-dən olan təmsilçisi, belə desək, rüşvətxorluq, fırıldaqçılıq, hətta məhkəməyə mani olmaq və xarici agent kimi fəaliyyət göstərmək də daxil olmaqla ümumilikdə 16 maddə üzrə təqsirli bilinir. Yəni, təkcə burada söhbət korrupsiyadan getmir. Bu, Menendezin senata üzv olduğu, təxminən 20 il ərzində korrupsiya ittihamı ilə mühakimə olunduğu ikinci artıq məhkəmə prosesidir. Eləcə də o, federal agent kimi müttəhim kürsüsünə çıxarılan ilk senatordur. Baxaq. Dedim ki, onun əməlləri nə qədər qara və qanunsuz xarakter daşıyıbsa, erməni lobbisinin və erməni diasporunun hədsiz dərəcədə güclü olduğu Amerika Birləşmiş Ştatlarında siyasi hakimiyyətin məhkəmə orqanlarına təsir göstərmək gücü olmayıb. Ona görə ki, əvvəllərdə də çıxan informasiyalara görə Amerikada erməni lobbisi Menendez ilə bağlı başlanmış məhkəmə hüquq müstəvisindəki proseslərin yarımçıq saxlanması ilə bağlı əlindən gələni edirdi. İndi əziz tamaşaçılar, biz uzun müddətdir təbii ki, mediadan da izləyirdik. Menendezin Azərbaycana qarşı açıq düşmənçiliyi mövqeyi sirr deyildi. Vətən müharibəsindən sonra erməni lobbisi Ermənistanı və erməniləri müdafiə etmək siyasətini açıq müstəviyə keçirdi. Menendez Senatın Xarici Əlaqələr Komitəsinin sədri kimi Xankəndidə qalan separatçıların müdafiəsi üçün əlindən gələni əsirgəmir, hətta Dövlət Departamentinin rəsmiləri ilə mübahisəyə girişirdi. İzləyək. Onun ermənilərlə olan bağlı da erməni lobbisinin təsir altında olması və onların mənafeyinə uyğun hər hansı bir qanunların çıxarılmasında bəyanatların verilməsindəki rolu da üzə çıxaracaq. Belə faktlar bir daha onu göstərir ki, ABŞ-də və digər ölkələrdə yaşayan erməni lobbisi bir mafiya şəklində maliyyələri ilə həmin
dövlət, ölkələrin siyasi istiqlişmini təhs göstərməyə çalışır, parlamentə, hökumətə təzikər edir. Orada insanlar taparaq, onlar çeşitli pulların öz malilərinin köməyi ilə özdən çirkin niyyətlərini həyat keçirməyə çalışırlar və Menderes'in bu cinayət işi də, məhkəməsi də həmin faktlardan biridir. Yeri gəlmişkən, əziz tamaşaçılar, Menendesə qarşı hökum oktyabrın 29-unda oxunacaq. Senatoru 20 ilə qədər həbs cəzası gözləyir. Ekspertlər hesab edirlər ki, məhkəmənin Menendeslə bağlı qərarı Ermənistanın Azərbaycanla müharibədə tamamilə məğlub olmasından sonra erməni lobbisinin də məğlubiyyətinin başlanğıcıdır. Həqiqətən də mi, siz belə desək, öz məqsədləriniz naminə istifadə etdiyiniz bir fiqurun arxasında dura bilmədiniz, yoxsa sadəcə olaraq erməni lobbisinin riyakarlığı idi ki, məqsədlərdən istifadə edəndən sonra, belə desək, artıq çox rahatlıqla o insanı sata bilirlər. Təbii ki, bu da gözləniləndir. İndi, Rusiya, əziz tamaşaçılar, ondan dialoga girmək istəyən, istənilən seçilmiş Birləşmiş Ştatlar lideri ilə işləyəcək. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Təhlükəsizlik Şurasının iclasında sədr kimi iştirakından sonra BMT-də keçirdiyi mətbuat konfransında deyib. Rusiya Prezidenti Vladimir Putin bunu bir neçə dəfə deyib. Biz xalq tərəfindən seçilən və bərabər hüquqlu, qarşılıqlı hörmət əsasında dialoga hazır olan, istənilən Birləşmiş Ştatlar lideri ilə işləməyə hazırıq deyə Lavrov bildirib, o xatırladıb ki, Moskva ilə Vaşington arasındakı sanksiya müharibəsi Birləşmiş Ştatlar prezidenti Barack Obamanın dövründə başlayıb. Növbəti lider Donald Trumpın dövründə daha çox iqtisadi və diplomatik məhdudiyyətləri var idi. Lakin məhdudiyyətlərin tətbiqi ilə paralel olaraq Rusiya ilə Birləşmiş Ştatlar arasında ən yüksək səviyyədə dialoq da olub. Və xatırladaq ki, yaxın günlərdə Donald Trump Putin ilə yaxşı münasibətlərinin olduğunu və Moskva ilə Vaşington arasındakı qarşılıqlı əlaqələrin heç vaxt münaqişələr tərəfindən təhdid edilmədiyini bildirmişdi. O, həmçinin anti-Rusiya sanksiyalarının tərəfdarı olmadığını və onları bəyənmədiyini də qeyd eləmişdi. Birləşmiş Ştatlardan söz düşmüşkən, Birləşmiş Ştatlar Prezidenti Joe Biden koronavirusa yoluxub və xəstəliyin yüngül simptomları müşahidə olunur. Bu barədə Ağ Evdən məlumat verilib. Las Vegasdakı ilk tədbirdən sonra Prezident Bidenin COVID-19 ilə bağlı testi pozitiv çıxıb, o peyvənd olunub və gücləndirilmiş müalicə alıb və onda yüngül simptomlar müşahidə olunur deyə Ağ Evin mətbuat katibi bildirib. Qeyd olunub ki, Prezident Delaware-dəki evinə gedəcək və burada özünü təcrid edəcək və bu müddət ərzində bütün vəzifələrini yerinə yetirməyə davam edəcək. İndi əziz tamaşaçılar, biz təbii ki, Birləşmiş Ştatlarda belə desək, keçiriləcək seçki ilə bağlı danışacağıq. Artıq baş verən hücumdan, suiqəst cəhdindən sonra Donald Trumpın populyarlığının artması Birləşmiş Ştatlarda onun namizəd kimi seçilməsi ehtimalını da mı gücləndirir? Bu barədə siyasi şərhçi Zeynal Əmrəliyevlə müzakirə edəcək. Zeynal Əmrəliyev, xoş gördük. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Təşəkkür edirik dəvətimizi qəbul elədiyiniz, efirimizə qonaq olduğunuz üçün. Zeynal müəllim, bəli, Birləşmiş Ştatlar üçün ən uğurlu namizədin sizcə kim olduğunu soruşacağıq sizdən. Çünki təbii ki, burada təkcə daxili siyasətdən söhbət getmir, burada dünya siyasətindən söhbət gedir. Birləşmiş Ştatların dünya siyasətindəki mövqeyini hamımız çox yaxşı bilirik və ələxsusdakı regiondakı məsələlərlə bağlı da. Buyurun. İndiki məqamda, yəni iki namizəd varsa, Donald Trump və Joe Biden, təbii ki, Trump önə çıxır. Yəni bunu hətta demokratların özləri belə etiraf edirlər ki, Donald Trump Biden-dən uğurlu namizəddir. Çünki sağlıq vəziyyəti Biden-in imkan vermir ki, prezident seçkilərində iştirak eləsin aktiv şəkildə. Yəni belə bir halda və demək olar ki, huşunu itirmiş bir insanın namizəd kimi göstərilməsinin özü bir qədər şübhəlidir. Yəni, Demokratlar Partiyası niyə ayrı namizədin üstündə dayanmadı, məhz yenidən Bidenin üstünə qayıtdı. Belə bir iddialar var ki, Amerika Birləşmiş Ştatlarında ki, bəzi qüvvələr həqiqətən də Trumpın seçilməsini istəyirlər, buna görə seçkilərə Bidenindən gedirlər. Çünki uzun müddətdir, bu 4 ilin ərzində vice-prezident Kamala Harris'in prezident seçkilərində qatılacağı bildirilirdi və kifayət qədər də Harris gücləndirilmişdi. Ancaq son bir ildə vice-prezident daha çox arxa plana atırıldı və Bidenin şəxsiyyəti üzərində fokuslanmağa başladı demokratlar. ABŞ üçün ən yaxşı variant indiki halda təbii ki, daha sağlıq vəziyyəti normal olan Donald Trump'ın prezident seçilməsidir, nəinki Bidenin. Yəni buna görə də belə düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının hal-hazırki siyasətində, yəni həm beynəlxalq siyasət, həm də daxili siyasətində əsas aparıcı rol Respublikaçılar Partiyasının əlində olacaq.
Trump təbii ki, müxtəlif vədlər də verir, bilirsiniz. Hər zaman adətən radikal çıxışları ilə diqqət çəkir və çox qəribədir ki, bu cür çıxışları ilə tənqidlərə məruz qalsa da adətən, belə desək, özünə tərəfdarlar da toplamağı bacarır. Yəni, son vədlərindən sonra, son açıqlamalarından sonra nələrin dəyişəcəyini, nə qərarlar veriləcəyini gözləyirsiniz? Donald Trump'ın xarici siyasətdəki mövqeyi əsasən İsrailə dəstək formatında olacaq. Yəni İran-İsrail münaqişəsi fonunda ABŞ-ın İsrailə daha çox dəstək verməsi ehtimal olunur. Ancaq demokratlardan İsrail bu istədiyi dəstəyi ala bilmədi. Hətta məlumat yayılıb ki, Amerika Birləşmiş Ştatları İsrailin hərbiçilərinə, yəni yüksək rütbəli hərbiçilərə sanksiyalar tətbiq edib. Yəni bu hal-hazırda Amerika Birləşmiş Ştatlarında olan Yahudi diasporunu kəskin şəkildə narahat edir. Və buna görə də ehtimal ki, təbii ki, Trump'ın administrasiyasında əsas rolu, xarici siyasətdəki əsas rolu yenə kürəkəni Kushner oynayacaq. Kushner də məlum olduğu kimi Yahudi lobisinin ən böyük nümayəndələrindən biri də ABŞ-da. Yəni buna görə də biz düşünə bilərik ki, bəli, Trump'ın dövründə ABŞ İsrailə maksimum şəkildə dəstək verəcək. Eyni zamanda Trump'ın Rusiyaya qarşı loyal münasibəti də bilinən bir faktdır və buna görə də Ukraynanın müəyyən qədər ABŞ-ın dəstəyindən məhrum olacağını gözləyə bilərik. Eyni zamanda gələcək Cənubi Qafqaza. Cənubi Qafqazda da Bidenin dövründə Ermənistana kifayət qədər yüksək səviyyədə dəstək göstərildi, istər yəni post-müharibə dövründə, 44 günlük müharibədən sonra və hal-hazırki prosesdə həm Avropa İttifaqı da eyni zamanda ABŞ-a qoşuldu, Ermənistana dəstək göstərdi və Amerika Birləşmiş Ştatları da yüksək formada dəstək göstərdi. Həmin dəstək bir qədər zəifləyəcək. Çünki hal-hazırda Ermənistan Rusiyadan qoparaq qərbə doğru istiqamətlənməyi seçir və qərb bloklarına, qərb təşkilatlarına üzv olmağı hədəfləyir öz özlüyündə. İnanmıram ki, Rusiyanla münasibətləri maksimum dərəcədə yaxşı tutmağa çalışan Trump'ın dövründə Rusiyadan qopmağa çalışan Paşinyan hökumətinə yaşıl ışıq yandırılsın. Xeyr, yəni ən azı heç olmasa Ermənistanı ən yaxşı halda gözləmə mövqeyində saxlamaq tələb olunacaq. Yəni Ermənistan gözləyəcək bir qədər də Trump. Yəni Ermənistan qərbə doğru inteqrasiya prosesində Trump'ın dövründə heç olmasa bir 4 ilini itirəcək. Aydın da çox maraqlı açıqlama idi Zeynal müəllim. Bu məsələnin təbii ki davamında növbəti efirlərdə danışarıq sizinlə. Xüsusən də bu Ermənistan məsələsindəki maraqlı açıqlamanıza görə təşəkkür edirik. Növbəti efirlərdə görüşənədək çox sağ olun. Tamaşaçılar, mən bir daha qeyd edim ki, siyasi şərhçi Zeynal Əmrəliyev bizim qonağımız idi və biz Birləşmiş Ştatlar üçün ən uğurlu namizədin kim olmasından və yeni namizəddən sonra dəyişikliklərin nə ola biləcəyindən danışdıq. Belə. Təbii ki, ehtimallar əslində kifayət qədər real görünür. Biz növbəti bir xəbərimizə keçirik. Hələ ki, dünya gündəmi ilə davam etməkdəyik. Yunanıstan Müdafiə Naziri Nikos Dendiasın Kipr türklərini və Türkiyənin qəhrəman ordusunu hədəf alan alçaq, yalan və iftira dolu bəyanatını şiddətlə qınayırıq. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin bəyanatında deyilir. Bildirilib ki, Türkiyənin beynəlxalq müqavilələrdən irəli gələn zəmanət hüququ əsasında fəaliyyət göstərən qəhrəman ordusu 1963-74-cü illər arasında Yunanlar tərəfindən hər cür zülmə məruz qalmış Kiprin Türk xalqını soyqırımdan xilas eləyib. Türk əskərinin cəsarəti və varlığı sayəsində 1974-cü ildən bəri Kipirdə qan tökülməyib. Yunanistanın Kipr Yunan xalqı üzərindəki xunta təzyiqi aradan qalxıb və Yunanistandakı hərbi rejim yıxılaraq demokratiyaya qayıdış mümkün olub. Mehmetçik dünən və bugün olduğu kimi sabah da Kipr'da sülh və əmin amanlığın təminatçısı olacaq deyə bəyanatda qeyd olunub. Bundan başqa Türkiyənin Milli Müdafiə Nazirliyi Yunanistanlı naziri iki ölkənin liderləri tərəfindən ortaya qoyulan ölkələr arası münasibətləri pozmağa çalışmaqdan əl çəkməyə çağırıb. Bildirilib ki, Nikos Dendiasın Türk və Yunan xalqları arasında fitnə salmaqla siyasi kariyera qurmaq cəhdləri nəticə verilməyəcək. Az sonra biz ölkə gündəminə nəzər salacağıq əziz tamaşaçılar. Bakı dekolonizasiya proseslərinin mərkəzinə çevrilib. Ümumiyyətlə, bu mövzuda tədbirlər aktiv şəkildə keçirilir, bilirsiniz və beləsi davam da etməkdədir. Şüvəlan sakinlərindən gələn, sizdən gələn şikayətləri araşdırmışıq. Yol problemi, səki problemi bir qədər sonra işıqlandıracaq sizdən. Deməli, özəl iş yerlərində fırıldaqçılığın çox olması ilə bağlı bir açıqlamalar var. Amma buna baxmayaraq, belə desək, özəl sektorda çalışanlar sayı dövlət sektorunda çalışanlardan daha çox artmağa başlayıb. Bunun da səbəbləri barədə az sonra xəbərimiz olacaq. Və ölkə gündəminə olan digər məsələlər də qarşınızda olacaq. İndi isə dünyanın digər nöqtələrində nələr baş verir? Bir sürətli və qısa şəkildə dinləyək davamında studiyamızda görüşürük. Buyurun.
İsrail ordusu Hizbullah hərbçilərinin eskalasiyasına cavab olaraq hər an Livana gözlənilməz və kəskin zərbə indirə bilər. İsrailin müdafiə naziri Yoav Qalant açıqlamasında bildirib ki, şimal bölgəsində məhdud döyüş əməliyyatları aparılır. Eyni zamanda nazir İsrailin hələ də Hizbullahla razılaşmalar yolu ilə vəziyyəti həll etməyə hazır olduğunu bir daha vurğulayıb. Estoniya sərhədçiləri Belarus dövlət nömrə nişanlı avtomobilləri ölkəyə buraxmayacaqlar. Bu barədə Baltikyanı ölkənin Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Avropa İttifaqının Belarusa qarşı tətbiq etdiyi sanksiyalara Belarus nömrəli avtomobillərin təşkilat ərazisinə daxil olması da aiddir. Bu o deməkdir ki, bu cür nəqliyyat vasitələrinin Estoniya sərhəd keçid məntəqələrindən keçməsi qadağandır. Avtomobilin sahibinin Estoniyada və ya Avropa İttifaqında yaşama icazəsi olması heç bir əhəmiyyət kəsb etmir və nəzərə alınmır, deyə məlumatda qeyd olunub. Çekiyanın Parisdəki səfirliyində yanğın baş verib. Bütün işçilər təxliyə edilib, binanın bir hissəsi müvəqqəti olaraq fəaliyyət göstərmir. Çekiyə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Daniel Drake açıqlamasında yanğının baş verdiyini təsdiqləyib, iki işçinin dəm qazından zəhərləndiyini və hadisə yerində onlara tibbi yardım göstərildiyini bildirib. Almanların 24%-i ölkə hökumətinin onları aldatdığına inanır. Bunu Stuttgart-dakı Hohenheim Universitetinin dərc etdiyi sorğunun nəticələri sübut edir. Sorğu iştirakçılarının 17%-nin bu fikri qismən bölüşdüyü, respondentlərin 59%-nin isə əks mövqədə olduğu qeyd edilir. Almanya sakinlərinin 50%-i siyasi partiyalara, 44%-i ölkə hökumətinə, 37%-i isə parlamentə etibar etmir. Sorğunu Forsa Sosioloji Xidməti may və iyun aylarında keçirib. Burada 16 yaşdan yuxarı 5000 insan iştirak edib. Sorğu göstərib ki, hazırki hökumətin işindən narazılıq rekord həddə 71%-ə çatıb. Halbuki mayda bu rəqəm 63% təşkil edib. Xanımlar, beylər, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Baku davam edir. Qəzetlərimizin gündəminə nəzər salıb davamında ölkə gündəminə keçid eləyəcəyik. 525-ci qəzetlə başlayırıq. Əsas manşetimiz Yeni Azərbaycan Partiyası namizədlərinin siyahısına açıqladı başlığıdır. Təbii ki, qarşıda Milli Məclis seçkiləri gözləyir və yeni namizədlər var. Ümumiyyətlə, bizim Milli Məclisdə görməyə öyrəşdiyimiz simaların namizədliyinin aradan götürülməsi, siyahdan çıxarılması məsələsi gündəmdədir və s. Siyahı tam olaraq açıqlanıb, media orqanlarından da əldə edə bilərsiniz. Davam edirik növbəti bir başlığa. Bakıda müstəqillik hərəkatlarının qurultayının açılışı olub. Azərbaycana gəlməkdə məqsədimiz Fransa dövlətinin bizə qarşı haqlarının qəbul edilməz olduğunu qətiyyətlə bildirməkdir. Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi dəyişir. Yeni xüsusi nümayəndənin namizədliyi təsdiqlənib. Bu da məsələlərdə, görüşlərdə, atılan addımlarda müəyyən dəyişikliklərə gətirib çıxara biləcəyimi növbəti bir müzakirə predmetidir. Təbii ki, danışacağıq növbəti efirlərdə bu barədə də. Milli Universitet modeli UNIC barədə belə desək bir açıqlama var. İlham Əliyev deyib ki, Azərbaycan Dövlət İqtisad Universiteti dünya səviyyəli universitetə çevirməkdədir. Ümumiyyətlə, bizdə istər vizual olaraq, istər təhsil keyfiyyəti olaraq ali təhsil məsələlərində müəyyən dəyişikliklərin şahidi oluruq. Çox-çox xırda məsələlər qalıb ki, tezliklə onlar da aradan qaldırılsa, tezliklə biz akademik azadlıq da görsək universitetlərimizdə daha da şad olacağıq. Deməli, parlament seçkiləri ilə bağlı müşahidəçilər qrupunun koordinatoru təyin edilib. Bu da növbəti bir başlıqdır. Sabir Rüstəmxanlı və İqbal Ağazadə deputatlığa namizədliyini verməyəcək əziz tamaşaçılar. Bu da növbəti siyahı ilə bağlı bir dəyişiklik kimi ayrıca qeyd olunub. Azərbaycanın COP29 sədrliyi iqlim dəyişikliyinə böyük tövbə verəcək və Azərbaycanda geniş zolaqlı internetdə qoşulan təsərrüfatın sayı 2,7 milyona çatıb hətta. Bax belə. Növbəti olaraq Şərq qəzetinin də bir başlıqlarına nəzər salaq, görək Şərq qəzeti nələrdən yazır, deyir. Sosial şəbəkədə deməli, müxtəlif xəbərlər yayılır ki, bunların bəziləri saxta ola bilər, bundan bağlı necə ehtiyatlı ola bilərik, bundan bağlı danışılıb. Elektrobuslar gömrük rüsumundan azad edilib, elektrik mühərriki ilə hərəkətə gətirilən avtobuslar 15% idxal gömrük rüsumundan azad edilib. Bu da ümid edirik ki, belə desək, onların daşıyıcı şirkətlər tərəfindən daha çox gətirilməsini, dolayısıyla da həm interval probleminin, həm də ekologiya probleminin aradan qaldırılmasının bir ilk addımı olar. Yeri gəlmişkən, isti havalarda hər dərmanı içmək olmazmış. Səndimə bunun da istilərə təsiri, istilərin buna da təsiri var imiş. Qan hüceyrələrinin faiz nisbəti təhlükəli həddə dəyişə bilir. Bu da insan həyatı üçün təhlükə yaradır. İsti havalarda dərman vasitələrindən istifadədə
ehtiyatlı olmaq lazımdır deyə Associated Press nəşri məlumat yayıb bu barədə və Şərq qəzeti də ora istinadən xəbəri dərc eləyib. Yeni Azərbaycan Partiyasının deputatlığa namizədlərinin açıqlanması, 66 nəfərin ilk dəfə hakim partiyadan deputatlığa namizəd kimi elan edilməsi yenidən diqqətə çatdırılır sözgedən qəzetdə. Birləşmiş Ştatlar sülh sazişi üzrə təşəbbüsü ələ almaq istəyir, qoşunların sərhəddən geri çəkilməsi məsələsi artıq aktuallaşacaq deyir. Türkiyə isə Ermənistan üçün nəfəsdir, dirilişdir, ancaq Azərbaycanla sülh sazişi bağlanmadan Ankara sərhədlərini İrəvanın üzünə açmayacaq. Bu da növbəti bir məsələdir təbii ki. Aha, geri gəlmişkən, vətəndaşlar çimərliyə gedərkən şəxsi əşyalarını, mobil telefonlarını təhlükəsiz və etibarlı yerdə saxlamalıdırlar, çünki çimərliklərdə oğurluq halları artıb. Səbuayi rayonu ərazisində yerləşən çimərlikdə oğurluq edən şəxs polis əməkdaşları tərəfindən saxlanılıb və bununla bağlı bir rəqəm açıqlayıblar. Bir nəfərin 3300, digər şəxsin isə 3000 manat dəyərində mobil telefonlarının oğurlanması barədə polisə məlumat daxil olub. Mobil telefonların da qiyməti həqiqətən də artıq, yəni 3300-3000 falan. Deməli, İsa Qəmbər və Arif Acılı deputatlığa namizəd olmayacaq. Bu da növbəti olaraq toxunulan bir məsələdir. Aha, toyxanaların böyük zəhərlənmə mənbələri ola bilməsi də bir ehtimaldır. Təəssüflər olsun ki, Qida Təhlükəsizliyi Agentliyi qoyduğu hədəflərə çata bilmir, deyir. Bağçılarda da diqqətsizlik məsələsi gündəmə gətirilib, heç bir tərbiyəçiyə icazə verilməyib ki, hər hansı bir zorakılıq əməli törətsin. Təbii, bu da normal bir haldır, amma bunlarda təəssüf ki, yaşamaqdayıq. Belə qəzetlərimizin gündəmi, qəzetlərimizin başlıqları təxmini bundan ibarətdir. Gündəlik dərc olunan qəzetləri əldə edərək daha detallı da oxuya bilərsiniz. Biz isə sürətli şəkildə sizə digər xəbərləri məhz ölkə gündəmindən çatdırmağa davam eləyirik. Həqiqətən də ölkəmizə əziz tamaşaçılar, Parisin əsarəti altında əzilən xalqların haqq səsinə çevrilib. Bu xalqların nümayəndələri öz problemlərini məhz Bakıdan bütün dünyaya çatdırırlar. Fransanın müstəmləkəçilik siyasətindən zərər çəkən ərazilərdə ciddi ətraf mühit problemi var. Bunu Bakı Təşəbbüs Qrupunun icraçı direktoru Abbas Abbasov deyib. O qeyd eləyib ki, bu məsələ COP29-da müzakirə olunacaq. Biz deyək. Bugünkü qurultay müstəqillik hərəkatlarının tarixində ilk dəfə keçirilir. Bu kimi qurultay 40 il öncə Qvadelupda keçirilmişdi, amma təəssüf ki, orada bütün müstəqillik hərəkatları iştirak edə bilmirdi. Bakı Təşəbbüs Qrupu olaraq müstəqillik hərəkatlarının təşəbbüsləri ilə və istəkləri ilə biz təşkilatçı rolu oynayaraq bu qurultayı, belə deyəsək, təşkil etdik. Və bildiyiniz kimi artıq paytaxtımız müstəmləkəçiliklə mübarizə fəaliyyətlərinin və dekolonizasiya prosesində, belə desək, dekolonizasiya prosesinə verilən töhfələrin, müzakirələrin mərkəzinə, beynəlxalq platformasına çevrilmişdir. Biz yalnız siyasi müstəvidə deyil, ətraf mühit istiqamətlərində, təhsil və səhiyyə istiqamətlərində də müstəqillik hərəkatları və siyasi partiyalarla sıx əməkdaşlıq aparıq. Və Fransa müstəmləkəçilik siyasətindən zərər çəkən ərazilərdə ciddi ətraf mühit problemləri var və bu COP29 çərçivəsində Bakı Təşəbbüs Qrupu tərəfindən keçiriləcəyi tədbirdə işıqlandırılacaqdır. Xanımlar, beylər, sizdən gələn problemləri araşdırmağa davam edirik. Sizdən gələn şikayətlər var. Şüvəlan qəsəbəsində Mir Mövsüm Ağa ziyarətgahı istiqamətində sakinlərin hərəkəti çətinləşib, səbəb isə ərazidəki səkilərin düz ortasında məhz işıq dirəklərinin quraşdırılmasıdır. Səkilərdəki tək problem quraşdırılan işıq dirəkləri ilə də yekunlaşmır, heç onların eyni belə üzərində hərəkət etməyə icazə vermir. Belə səkinin eyni ümumilikdə heç 70 sm belə deyil, əziz tamaşaçılar. Görüntülər var, gəlin bir nəzərə yetirək. Kimə nə deyəcəksin? Yerdə yoxdur axı. Nə eləsinlər? Səki adlandırmaq olar buranı? Yox, bu səkidir. Ara gəlib çıxır. Yol balacadır. İki nəfər məsələn gələndə məcbursan ki, bir nəfər düşsün aşağı. Maşından da təhlükəsi var da. Belə, göründüyü kimi səkinin eni ümumilikdə heç 70 sm belə çatmadı.
İki tərəfli piyada çəkisinin eni 150 cm olmalıdır. Piyada çəkisi üzərində hər hansı bir maniye olmamalıdır. Piyadalarla yanaşı 50'liyi olan şəxslər də 50 arabası ilə piyada çəkisində sərbəst hərəkət edə bilməlidirlər. Təəssüflə deyə bilərik ki, bugün Bakı şəhəri piyadalar üçün təhlükəli olan şəhərlərdən biridir. Çünki uzun müddət Bakıda piyada yönümlülüyə diqqət yetirilməyib. Bəzi küçələr piyada yönümlü olsa belə, əsasən avtomobil yollarının kənarında olan piyada çəkiləri diqqətsiz qalıb və bəzi hallarda avtomobil yolların kənarında ümumiyyətlə piyada çəkiləri təşkil olunmuyor. İndi təbii olaraq biz sizdən gələn şikayəti alırıq, araşdırırıq, ekspertlərə təqdim edirik. Davamında isə məsuliyyət daşıyan orqan kimdirsə, onlara da sorğu ünvanlayırıq. İşıq dirəkləri də Bakı şəhər işığı elektrik şəbəkə müəssisəsinin nəzarətindədir. Qurumdan bizə bildirildi ki, sözügedən işıq dirəkləri illər əvvəl əraziyə, baxın bu cümləyə diqqət edin. Sakinlərin şəxsi təşəbbüsü ilə quraşdırılıb. Daha sonra isə ərazinin işıqlandırılması məqsədi ilə müəssisənin şəbəkəsinə qoşulub. Həmçinin səkinin genişləndirilməsi ilə bağlı müəssisə tərəfindən aidiyyatı quruma müraciət də edilib. Xəzər rayon icra hakimiyyətindən isə şifahi olaraq bildirilib ki, həmin rayonun bələdiyyəsi söz verib ki, gələcəkdə bu işə baxılacaq və mövzunu diqqətdə saxlayacaq. Gəlin məsələdə bu qurumların açıqlamalarını bir tək-tək incələyək. Deməli, öncəliklə Bakı şəhər işığından bildirilir ki, bu artıq üzrün qəbahətdən betər olmasıdır. Yəni biz onu elə eləməmişik, sakinlər şəxsi təşəbbüsü ilə quraşdırıblar. Yaxşı. Əgər o həmin yollarda, həmin səkilərdə ümumiyyətlə işıqlandırılmayan bir ərazi var idisə, təhlükəli bir vəziyyət var idisə, birincisi niyə siz quraşdırmırdınız? Sakinlər nəyə görə öz belə desək təşəbbüsləri ilə, öz maliyyəsi ilə onu quraşdırmalıdır? Bu birinci məsələdir. Təbii ki, bu üzrün qəbahətinin betər olması məsələsidir. Digər tərəfdən isə səkilərin bütün bu illər ərzində düzəldilməməsi, baxılmaması, nəzarət edilməməsi bir yana, biz bu məsələyə baxa bilərik, filan tarixə qədər bu məsələ araşdırılacaq, yaxud biz ora araşdırmaq üçün müəyyən bir komanda göndərdik tipli bir açıqlama yox, verilən açıqlama budur. Söz veriblər ki, eləyəcəklər. Birincisi, media əgər resursu sizə bir sorğu göndəribsə, bu sorğuya qarşılıq verməyin qaydaları var. Müəyyən bir rasional rəqəmlər, statistikalar, yaxud faktlarla, argumentasiyalarla buna cavab verilməlidir. Digər tərəfdən isə, təbii ki, söz vermişik ki, eləyəcəyi məsələsi bir qədər irrasional, bir qədər yəqin ki, məntiqi argumentasiyadan uzaq qalır. İndi mən sizə sizin eləmədiyiniz kimi bir cavab göstərəcəm. Faktlar və rəqəmlərlə 70 sm təxmini nə qədərdir, onu göstərəcəm sizə. Yəni, təxmini bu qədər eləyir. Yəni, budur ölçü. Görürsünüz və sizin təxmini çəkdiyiniz səkinin və insanlar üçün, yerimə üçün qoyduğunuz ərazinin bu qədər hissəsi, rəqəm də deməyəcəm, çünki rəqəm deyəndə də biraz deyəsən çətinlik çəkirsiniz. Təxmini bu qədərdir və bu qədər işıq deyə ilə əgər doldurulubsa, yəni gəl indi bu qədər məsafədə yerim. Yəni, məlum məsələdir ki, əziz tamaşaçılar, bu insanların təbii ki, digər tərəfdən də işıqlandırılmaya qədər ki prosesdən danışmıram. Hələ indiki vəziyyətdə belə yolda, yolun belə desə hərəkət hissəsində, avtomobillər üçün ayrılmış hərəkət hissəsində yeriməsinə, sakinlərin o hissədən istifadə etməsinə gətirib çıxaracaq və nəticədə də müxtəlif qəzalar qaçınılmaz olacaq və bizdə təəssüf ki, bir çox hallarda qurumlar yalnız insan itkisi, təlafat, ölüm, faciə və s. bu cür hallar baş verəndə artıq daha ciddi nəzarətə götürürlər məsələni. Bizim seçimimiz bütün bunlar baş vermədən öncə təqdim edib bəzi nəzarətsiz məsələləri daha çox diqqətə gətirmək və diqqətə çatdırmaq və həllinə daha sürətli nail olmaqdır. Ümid edirik ki, bələdiyyə söz verib ki, gələcəkdə bu işi görəcək yox. Bələdiyyə konkret olaraq tarix verər. Biz də o tarixi gələcəkdə açıqlayarıq sizə. Bildirərik ki, bu tarixə qədər araşdırılacaq məsələ. Ora bir komanda göndəriləcək. Nə formada? Həm avtomobillər üçün, həm sakinlər üçün, sərnişinlər üçün. Belə desək, məsələ daha adekvat formada həll ola bilər. Bunun bir bizə həll yolunu, planını göstərirlər. Biz də sizə təqdim eləyərik və məsələ tezliklə həllini tapar. Belə, davam edək buraxılışımıza. Əziz tamaşaçılar, indi bizə bir rəsmi statistika təqdim olunub ki, dövlət sektorunda işləyənlərin sayının azaldığı və özəl sektorda çalışanların sayının artdığı göstərilir. Çox maraqlı bir statistikadır. Çünki bizim xalq əvvəldən əslində daha çox dövlət işində işləməyə meyillidir. Valideynlər də belə böyüdür ki, qardaş, elə-elə ki, mənim balam bir dövlət işi olsun, bir belə. Amma Dövlət Statistika Komitəsinin məlumatına görə, məsələn, 2024-cü ilin iyunun 1-inə dövlət sektorunda fəaliyyət göstərənlərin sayı son 1 ilə əvvələ müqayisədə 5500 nəfər azalıb. Qeyri-dövlət sektorunda işləyənlərin sayı isə 28600 nəfər artıb.
Çox maraqlı bir açıqlamadır. Maraqlıdır. Özəl sektorda çalışanların sayı ilə bağlı artım məhz nə ilə əlaqəli ola bilər? Bunu qeyri-dövlət sahəsində işləməyə marağın artması kimi mi qiymətləndirmək lazımdır? Maliyyə məsələsi kimi mi qiymətləndirmək lazımdır? Yoxsa başqa nə? Baxaq. Sizə dövlət və ya özəl müəssisədə iş təklif olunsa, hansını istəyərdiniz? Dövlət. Nəyə görə dövlət? Çünki dövlət yaxşıdır. Dövlətə üstünlük verirəm. Özəl. Nəyə görə özəl? Özəl sərf edir. Özəl müəssisə seçərdim. Nəyə görə? Özəl müəssisə mənə görə çox rahat gəlir. Çox özəl müəssisədə işləmişəm və kollektiv daha çox mehriban olur. Özəl seçərdim. Nəyə görə özəl? Çünki həm ortam çox səmimi olur, həm də əmək haqqı məncə daha yüksək olur ona görə. Təbii ki, dövlət. Nəyə görə dövlət? Çünki etibarlı, çünki istər-istəməz başqa şeylər, sosial şeylər var. Dövlət. Nəyə görə dövlət? Dövlət çünki bilirik ki, dövlət arxamızda yanır. Yəqin ki, dövlət. Nəyə görə dövlət? Əsasən, yəni, yəqin ki, sonradan pensiya, yəni bütün şeylərdə ən azı bir iş fırıldaqçı olmayacaq. Əksər yerdə bir dəqiq fırıldaqçılar daha çoxdur. Bunun bir neçə səbəbi var. Birincisi, iş yerlərinin artmasıdır. Xüsusən indi işğaldan azad olunmuş ərazilərdə həyata keçirən tikinti, quraşdırma, abadlıq işlərinə cəlb olunan işçilərin hesabına bunların əksəriyyəti özəl sektorda çalışanlardır. İkincisi, deyək ki, bu görülən tədbirlər nəticəsində qeyri-formal əmək bazarında işləyənlərin formal əmək bazarına cəlb olunmasıdır. Yəni ki, əvvəllər müqaviləsiz müqavilələri internet informasiya sistemində qeydiyyatda deyildi, qeyri-formal işləyirdilər. İndi görülən tədbirlər nəticəsində o ağarma baş verib və bunun nəticəsində də, deyək, özəl sektorda işçi sayında artım daha yüksəkdir. Çox maraqlıdır. Biz sorğuya da nəzər yetirdikdə görürük ki, fikirlər müxtəlifdir. İnsanların demək olar ki, tən yarısı əslində özəl sektorun daha üstün olduğunu düşünsə də, bir digər qism isə dövlət sektorunda daha uğurlu olabiləcəyini düşünür. Səbəb olaraq da biz daha çox argumentləri bu istiqamətdə gördük ki, ən azından dövlət işi daimidir, ən azından etibarıdır. Biz əminik ki, şirkət batmayacaq və s. belə bir məsələlər var. Müflis olmayacaq və s. kimi. Son məlumatlara görə isə əslində məsələ əgər rəsmi işdən gedirsə, muzla çalışan işçilərin sayı 1.750.000 nəfərə yaxındır rəsmi statistikaya görə. Və bu göstəricinin 51% dövlət, 49% özəl sektorun payına düşür. Əgər rəsmi işdən söhbət gedirsə, bu da nəzərinizdə qalsın, əziz tamaşaçılar. Belə. İndi Göygöldə baş verən bir dəhşətli hadisə ilə bağlı danışacağıq. Hansı ki xəbər vermişdik sizə, uzun müddət axtarışda olan şəxsin əslində başına gələnlər adamın necə deyirlər tükünü ürpədir. Meşədən tapılan Yasin İbrahimovun yaxınlarını tapmışıq və danışdırmışıq. Məsələni gəlin bir də onların dilindən eşidək. Buyurun. Kimin 23-cü ilin iyunun 10-undan ikinci düşüb. Ondan da elə gəzirik bir ildir. O yer qalmayıb əl atmayam. İndi meydan aşkar olunub. Fakt yoxdur, dəqiq bilinmir. Onlar da yoxsa yox. O ərazidə belə deyə olması, orada çalışırdı mı, yoxsa necə? Yox, yox. Yəni orada olub, orada görünüb. Oradan zəng eləyib ki, mən qardaşım ona zəng eləyib. Hə, məni bağışlayın, mən özüm öldürəcəm. Bəs o qadınla necə? Onların münasibəti var idi mi? Nəsə xəbəriniz var idi mi? Mən laf bilmirdik. Yəni söz olmuşdu. O səbəbdən də bax belə için düşdü. Söz vardı elə bir söz. Eşitmişdim. Heyvandarlıqla ancaqla məşğuldur belə. Bizə o vaxtı məlumat çatanda biz uşaqlar hamı töküldü həmən əraziyə. Xeylə gəldi ərazini. Tapılan ərazi Toğana, Göygöl Toğana ərazisidir, meşəli ərazidir. Əmsi oğluna bu zəng gəlib deyib ki, hə, gedib orada filan yerdə özümüzü öldürəcək. Həmən ərazində gəzmişik. Ola bilər, bəlkə əradan bir ay, çay keçəndən sonra bunu aparıb məcbur eləyərlər, onu tam dəqiq bilmirik. 2023-cü ilin iyun ayının 10-unda itkin düşən Kəlbəcər rayon sakini 1996-cı il təvəllüdlü Yasin İbrahimovun yerinin müəyyən olunması istiqamətində Göygöl rayon polis şöbəsinin əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Axtarışlar zamanı Yasin İbrahimovun və onun tanışı 1985-ci il təvəllüdlü Esmira Mamedovanın birlikdə rayonun Toğana kəndi ərazisindəki meşədə intihar etmələri müəyyən olunub. Faktla bağlı araşdırmalar davam etdirilir.
Yeri gəlmişkən, əziz tamaşaçılar, bu dəqiqələrdə sosial şəbəkələrdə, o cümlədən onlayn media resurslarında yayılan bir görüntü nəzərinizə çatdıracaq. Elə bizim də əlimizə indi keçdi. Deməli, Bakıda avtomobil piyada keçidinə düşüb, hadisə Biləcəri Lökbatan yolunda olub. Belə ki, minik avtomobili idarə etməni itirərək yeraltı piyada keçidinə düşüb, sürücünün xəsarət aldığı bildirilir. Allah kömək olsun deyirik. Görüntülər var əlimizdə. Baxaq. Allah kömək olsun, deyirik əziz tamaşaçılar. Detallar yeniləndikcə təqdim eləyəcək sizə. Necə baş verib hadisə, hələ ki sadəcə olaraq bu görüntülər yayılıb, araşdırmalar davam etməkdədir. Xəbəriniz olacaq gün ərzində Baku TV-ni izləsəz. Bu arada Goranboyda piyadanın vurulub öldürülməsinin bəzi təfərrüatları məlum olub. Rayonun Veysli kənd sakini olan Kürd Tarzan Şamiloğlunun idarə etdiyi Ford Fusion markalı minik maşını ilə kəndisi Əhməd Ərəbovun idarə etdiyi Kia markalı minik maşınını arxadan vurub. Bundan sonra Kia'nın sürücüsü avtomobilini saxlayaraq yerə düşüb. Bu zaman Tarzan Şamilov Əhməd Ərəbovun üstündən keçib daha doğrusu. Ağır xəsarət alan sonuncu xəstəxanaya yerləşdirilsə də tibb ocağında ölüb. Və qeyd edeyim ki, hər iki şəxs dost olub. Onlar arasında mübahisə torpaq üstündə baş verib. Hadisədən bir neçə saat əvvəl onlar dalaşıbmışlar sən demə. Dünyasını dəyişən Əhməd Ərəbov Kürd Amo kimi tanınıb. Hadisəni törədən Tarzan Şamilov isə polis əməkdaşları tərəfindən saxlanılıb. Belə əziz tamaşaçılar, bununla da biz bugünlük Salam Bakunu yekunlaşdırırıq. Gün ərzində isə danışdığımız və danışmadığımız bütün məsələlərin davamı, hadisələrin inkişafı Baku News-dan isə təqdim olunacaq. Ona görə gözünüz və diqqətiniz Baku TV-də olsun ki, ən son hadisələrdən hali olasınız. Mən İslam Qədirli, sağ olun, xəbərdən qalın.